Bakı şəhər rayonunda Sədərək Ticaret Mərkəzinin ərazisində ambarlardan birində baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölmələri tərəfindən saat 10:21-də söndürülüb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Sədərək Ticaret Mərkəzində yanğın təxminən 07:30 radələrində başlayıb. Bunu Oxaza hadisə şahidlərindən biri deyib. O bildirib ki, həmin ambarda əsasən boya məhsulları saxlanılıb. 20:30 yanğını söndürən maşın cəlb edilib. Ambarın demək olar ki, hamısı yanıb. Əsasən boyaların saxlandığı ambar yanıb. Təxminən hər mağazanın burada 300-400 minlik mal olub. Səhər elektrik verilişindən sonra yanğın başladı. Yanan ambarın uzunluğu 50, eni 20 metrdir, o bildirib. Yanğın Sədərək Ticaret Mərkəzinin cərgələrindən kənarda yerləşən ambarda olub. Bununla bağlı Oxaza Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Cərgələrdə kənarda yerləşən ambarda yanğın olub. Əməkdaşlarımız tərəfindən yanğın qısa müddətdə məhdudlaşdırılıb. Hazırda yanğını söndürmə işləri davam etdirilir. İlkin məlumatlara görə ölən və xəsarət alan yoxdur, məlumatda bildirilir. Bakı şəhərinin Qaradağ rayonunda Sədərək Ticaret Mərkəzinin ərazisində yanğın baş verib. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilir ki, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış ünvanına cəlb olunub. İlkin məlumata görə ərazidə ambarlardan birinin dam örtüyü yanır. Hazırda yanğın söndürmə işləri davam etdirilir.